tərəfat, bu tərəfat, bu tərəfat. Bunu, bunu, bunu. Bunu, bunu. Ayrıca qaldırma. Ona şu qaldırma. Ona şu qaldırma, hə. Dedim, qoy çəkərməsin, mənə. Çəkirəm, gör. Qaymaq deyiblər amma. Onlara bax, həm onlara bax. Tərəf, tərəf, tərəf. Hə, bundan yenə gəldi, bax. Süper, da, bablar. Cinsdə. Qaymaq kimi mal deyib. Nə? Ha, çəkir canı, bax. Buna bax. Əsas bulardır, bunlar çox süper, hamısı qəşəkdir bunlar. Onu da göstərir, onlar təzdən yeni gəldi. 3 dənə sizə. Xeyirli olsun. Başlılar, onlar da çox qəşəyim aldı. Xırda yoxuz üstün.